Salam hörmətli və dəyərli izləyicilər. Bu gün sizlərə Xırdalan şəhərində belə bir böyük evimiz satışa çıxır, dəyərli izləyicilər. Evimiz Xəzinə Şadlıq Sarayı ilə üzbəyüz məhəllədə yerləşir. Keçid eləyik evimizin arxa hissəsini ilk olaraq sizə çəkim təqdim eləyim. Evin belə bir arxa hissəsi var. Burada belə bir kladovka yığılıb. Gördüyünüz kimi evimiz böyük evdir. Keçid eləyik evimizin daxilinə. Dəyərli izləyicilər, onu da qeyd edeyim ki, evimiz 150 kvadratdan ibarətdir. Kombi sistemi çəkilib, hazır vəziyyətdədir. Bu da bizim evimizin böyük bir qonaq otağı. Keçid eləyək bir-bir otaqlara. Burada ikinci otaq. Evimizin üçüncü otağı və sonuncu otaq dördüncü otaqdır. Dəyərli izləyicilər, əşyalar qiymətlə bağlı razılaşma yolu ilə qala bilər. Bu da evimizin belə bir geniş mətbəxidir. Hamam ayaq yolu ayrı-ayrıdır. Dəyərli izləyicilər, evimizlə bağlı nə suallarınız varsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlaya bilərsiniz. Ətraflı məlumat verək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun.